Böyük Britaniyanın baş naziri Keir Starmer avqustun 27-sində ölkədəki cari vəziyyətlə bağlı geniş məzmunlu çıxış edəcək. Çıxışdan əvvəl baş nazirin nitqinin əsas məqamları media nümayəndələri ilə paylaşılıb. Starmer çıxışında Böyük Britaniyada həyat şəraitinin daha da pisləşəcəyini vurğulayacaq. Baş nazir Mühafizəkarlar Partiyasından ölkəyə iqtisadi və cəmiyyətlə bağlı ciddi problemlərin miras qaldığını bildirəcək. O, bu çətinlikləri aradan qaldırmaq üçün təcili tədbirlər görmək və ənənəvi yanaşmalardan kənara çıxmağın zəruri olduğunu deyəcək. Həmçinin Starmer dövlət büdcəsində 22 milyard funt sterling həcmində kəsir olduğunu vurğulayacaq. Baş nazir çıxışında həbsxanalarda yer çatışmazlığı probleminə də toxunacaq.